Salam, hörmətli izləyicilərimiz. Bir daha xoş gördüm sizləri. Masazır qəsəbəsində Prospekt yolun üzərində yerləşən 7 mərtəbəli binanın 5-ci mərtəbəsində əlim yandı bir mənzil satışa çıxıb. Mənzil gördüyünüz əşyalarla bir yerdə satılır. Hörmətli izləyicilərimiz, 42 kvadratdır. Mənzildə qaz var. Sakinlər qaz təminatından istifadə eləyir. Lift var, işləş intensiv lifti var, interneti var. Mənzilin, binanın ümumiyyətlə bütün infrastruktur xətləri, kommunal xətləri mövcuddur. Mənzildə nə görürsünüzsə qiymətə daxil qalır. Mənzilimiz 63 min manatdan 58 min manata düşüb. Real müştərilərə cüzi endirim olacaq. Bax, görürsünüz, hər bir şey təzədir. İstifadə olunmayıb, balkonu var, kombi xətti hazırdır. Evimiz əşyalı satılır bu vəziyyətdə. Kombisi var, qazı var, binanın bax qaz xəttində göstərim sizlər üçün. Kim alsa bu evi qaz xəttindən rahat şəkildə istifadə eləyə biləcək. Salon hissəmizdir bu, hörmətli izləyicilərimiz. Sadəcə evdə televizor, soyuducu belə şeylərimiz yoxdur. O da alıcının üzərinə düşəcək. Bir yataq otağı bax bu vəziyyətdə. Qəşəng pis deyil, genişdir. Alıb kirayə verənlərin nəzərinə alıb rahatlıqla yol qırağı mənzildir. 300 manata rahat kirayə verə bilərsiniz. Hörmətli izləyicilərimiz, bu giriş hissəmiz. Bu isə sanitar qovşaq hissəmiz. Sanitar qovşaq hissədə görürsünüz, bütün aksesuarlar mövcuddur. Döşəmədən isti xətt, kombi xətti çəkilibdir. Quruducuya qədər mümtaz moykası hər bir xətti mövcuddur. Bina tam yaşayışlı binadır. Düz mərkəzi yolun üzərində yerləşir. Qəşəng, sənətli mənzildir. Alıb rahatlıqla 300 manata kirayə vermək olar. Balkon hissəmiz də var, hörmətli seyircilərimiz. Çox gözəl. Bəzi əşyalar işlənmiş, bəzi əşyalar yenidir. 58 min manatdan satışa çıxır. Real müştərilərə çox cüzi bir endirim olacaq. Qiymət çox sərfəli qiymətdir. Belə evlərin qiyməti 75 min manatdan başlayır. Minimum 70 min dəyər verilir bu evə, amma bu isə təcil satıldığı üçün 58 min manata təklif olunur. Real müştəri olsa qiymətdə razılaşmaq olacaq. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm. Bax, evində hər bir işıq sistemi, telefon, internet sistemi olsun, hər bir xətti mövcuddur. Bir daha göstərim. Salon geniş formadadır. Rahat kirayə vermək olar, rahatlıqla. 300 manata yol qırağı belə mənzil, bu qiymətə mənzil yoxdur. Buyurun, diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.